Qadınların xoşbəxtliyi uğrunda savaşı. Bürcsüz adam ailə həyatı qurar. Adam, təəssüf. Adam utanır. Qız bürcündə olan adamlar hamısı boşanıblar. Yola ver. Mövzumuzdan danışaq. İşdə və ya ailədə göstərilən təpkilər. Verilişdən sonra mənimlə hesablaşacaqsınız. Siz yəkək kişisə icazı ver. Damat söz, millətə söz deyirsiniz. Hamıya azadlıq vacib lazımdır. Təkcə dolça, abgərdən, stəkan bürcünə yox. Xanımınızı siz yola verirsiniz. Hələ mən bilmirəm yoldaşınız nə bürcüdür. Elin sözündə. Ay kişi, imkan vermişsə kimsə söz, hamıya cavab verirsən. Sizdən gəlin zəif çıxır. Getdiyin yerdə səsini çıxartma. Evdə sadəcə qulluqçu kimi görür. Bu kimi mövzular insanları yorubdur. Saat 14:40-da. Sponsorlar: Argan Vita şampunları, Bioslim çayları, Atlant Ailəvi İstirahət Mərkəzi, Minbərəkət Halal Neymət, Z Times xaricdə təhsil şirkəti.